Bu Avropanın və Fransanın ən böyük meydanlarından sayılan Belkur meydanıdır. Təməli 17-ci əsrdə atılan meydanın forması trapezvaridir. Sahəsi 62000 metr kvadratdır. Lyon şəhərinin görkəmli yerlərindən olan bu meydan mədəni tədbirlər üçün istifadə edilir. Eyni zamanda əlamətlər günlərində bu yerdə hərbi keçidlər də təşkil olunur. Meydan mütevazi duruşu ilə seçilir. Diqqət edirsinizsə, bizdə qəribə formadan moda düşən mərmərləriyə alışıb yanan qur işıqları burada görmək olar. Kənarlarında sadə yaşıllıq zonaları və o qədər də sadə xırda fəvvarələr var. Meydanın tam ortasında isə Fransa tarixində elə mərkəzi yerlərdən birini tutan Kral 14-cü Luizin ad belində abidəsi yerləşir. Bu hamımızın Günəş Kralı kimi tanıdığı hökmdardır. Fransaya Versal sarayını və modanı mükəmməl bəxş edən Luiz. Yeri gəlmişkən Fransa tarixində çoxsaylı krallar, eləcə də hamımızın tanıdığı imperator Sərkərdə Napoleon Musa da bu ilk məqam idi ki, onlardan birinin xatirəsinə həsr edilən yeri göründü. Bəlkə də bundan da başqaları var, amma burada yaşadığım 5 illə rastlaşmamışam. Gözümə girmir. Əvəzində hər yanda siz insan hüquq və azadlıqları üçün mübarizə aparanların adına əbədələşdirən küçələr prospektlər, meydanlar, müxtəlif obyektlər görə bilərsiniz Fransa'da. Özü də fərqi yoxdur. Bu insanlar fransız yaxud Fransa vətəndaşları olublar ya yox. Meydanın bir küncündə isə başqa bir sənət əsəri var. Onu tanımayanlar, axtarışına xüsusi olaraq çıxmayanların nəzərini çəkməyən daha əcəmətli bir abidə. Mən onun haqqında söhbət açmaq istəyirəm. Fransa və Bəşəriyyətin Mədəni İrsində böyük və əvəzsiz yer tutan Antoine de Saint-Exupérydir. Saint-Exupéry burada əfsanəvi əsərinin Balaca Şahzadənin qəhrəmanı ilə birgə dayanır. Abidə ilə yerdə quraşdırılıb ki, onun önündə düz əməllə dayanıb foto da çəkdirmək olmaz. Adama belə gəlir ki, deyəsən, bunu xala xətrin qalmasın deyə düzəldiblər. Gözlərdən gizlətmək istəyiblər. Nəzərə alın ki, Lyon həm də Exupérynin anadan olduğu şəhərdir. Onun balaca şahzadəsinin də özünün də nüfuzu isə çoxdan şəhərin, ölkəsinin sərhədinə aşıb. Balaca şahzadə dünyada ən çox oxunan əsərlər siyahısındadır. Ancaq baxın onların abidəsinə. Öz aramızda bizim məhəllə şairlərinin bəzən abidələri bu sənətkarınkindan əzəmətli olur. Lakin Eküspeyri əsəri ilə elə zirvəyə qalxıb ki, ixtiyarı uca, nəhəng heykel onun mütəvaziliyətinin kölgəsində qalmağa məhkumdur. Biz bu xırdada faktan onu idrak edirik ki, heç bir böyük heykel, abidə, saray, qəsr içi məcazi mənada boşdursa, həqiqi əsərlərin, həqiqi sənətin yanında xırdadır. Müqayisə olunmaq gücündə deyil. İçi boş olan insan nə bərbəzək, nə qırqızılla öz mənəvi zənnətini artıra bilməz. Taleb bu mövzuda onlara qarşı ədalətli formada çox qaddar və simizdir. Bir gün hamının balaca şahzadənə oxuyacağı arussu ilə əsərdən bir hissəni sizə təqdim edib xudahafizləşirəm. Uşaqlar böyüklərə qarşı çox ixtifadlı olmalıdır. Böyüklər rəqəmləri xoşlayır. Siz onlara yeni bir dostunuz haqqında danışsanız, onlar əsas məsələlər barəsində sizi sorğu suala tutmayacaq. Onlar sizdən heç soruşmayacaqlar ki, Dostunuzun səsinin ahəngi necədir? Hansı oyunlar xoşlayır? Kəpənək kolleksiyası edirmi? Onlar sizdən soruşacaqlar. Neçə yaşı var? Neçə qardaş var? Çəkisi nə qədərdir? Atası nə qədər qazanır? Yalnız bu suallara cavab alandan sonra onu tanıdıqlarını deyəcəklər. Əgər böyüklərə desəniz, damında güərcinlər, pəncərələrində ətirşah çiçəyi olan qırmızı kərpizdən tikilmiş qəşəng bir ev gördüm. Onlar bu evi təsəvvürlərinə gətirə bilməyəcəklər. Onlara demək lazımdır. 100 min franklıq ev gördüm. Onda böyüklər yerbeyrdən uca səslə deyəcəklər. Nə qiyamət evdir. Siz onlara desəniz ki, sübut odur ki, balaca şahzadə yaşayıb, qəşəng oğlan olub, gülürdü, istəyirdi qoyunu olsun. Əgər o qoyunu istəyibsə, deməli yaşayıb. Belə desəniz Böyüklər çiyinlərini çəkəcək və sizinlə uşaq kimi rəftar edəcəklər. Amma onlara desəniz ki, balaca şahzadə asteroid B612-dən gəlib, onda inanacaqlar. Sorğu sualdan sizin canınız qutaracaq. Böyüklər bax belədir. Onlardan inciməyə dəyməz. Uşaqlar böyüklərə qarşı çox ixtifadlı olmalıdır.